Herkese salam, Trigenta Septem kanalında Atomic Heart serisine devam edilir. Kimin sponsorluğunda? Tabii ki Tekaz Medya'nın sponsorluğunda ve Septem'in oynanılışında. Devam edelim. Keçen eve geldik. Burada demeli böyle bir özelliği var. Qarba fikir verin. Teksturlar sırası yüklenmir. Biraz vaxt lazım olur. Bak, fikir verin, şekilini değişecek. Bakın, bakın, bakın. Ay yox, dənincə düzəldi, qutardı. Hə, düzəldi, qutardı, yəqin video qədər hər yer göründü. Getdik. Deməli, iki dənə kolba götürdük keçən bölüm. Kolba dediyimiz xüsusi bir qavdır. Fikir verin, orada robot var. İndi yoxdur, niyə? İndi görünmür. Nəsə, elədi, xoşuma gəlmədi. Burada nəsə varmı, maraqlıyım? Deməli bura, biz buradan gəl. Bu nədir? Hə, bununla danışdıq. O tərəfə giriş var, bir də bu tərəfə. Baxmaq istəyirəm, görün bu tərəfdə nə. Aha, o tərəfdə robot görürəm. Robot və kamera. Məncə qayıdacaq bura hələ. Məncə hələ bura qayıdacaq, sonra qayıdarıq. Gəlin birinci bizə işarə hara göstərirsə ora gedək. Özümüzdən hoqqa çıxarmayaq. Baxın, burada robot var. Mənə elə gəlir. Yoxuymuş ki. Buymuş. Это ещё что за дрянь? Это росток победа. Что ещё за побег? Побег был выведен в качестве корма для крупного рогатого скота и быстро продемонстрировал свою эффективность. Но с этим побегом что-то не так. Ага. О, нади. Aa, bu İnəyə baxıb o nədir deyən tək adam, yəni. İnək de orada, ama akvaryumun içinde bilmirəm niyə. Və bu uçan gördünüz nə idi? O, heyvanlara yem kimi yaradılmışdı. Ama deyir nəsə buna olub. Nitodur bu. Onu belə elə. Ah! Toyuq adamı yiyir. Adam öldürən toyuq. Çox möhtəşəm. Aaa! Amıq. Şüşədən keçdi güllü. İlk dəfə görürəm adam öldürən toyuq. Arxada nəsə fışıltı eləyənlər var, ləzzət eləmədi mənə. Oy bilə. Ha, nə var indi bunları? Şişirə şişə qırılmır. Bir fasonlarına bak bunların. Bit fasonlara bak bunların. Blö, nə göndərdilər? Deməli bu bizsiz nədir? Bu çiçək, o havada uçan çiçək deyəsən. Gəlir meyitləri tapır. Meyitlərin içində bitir, görürsünüz. Meyitlər gül kimi açılır. Və belə bir şey olur. Və bu otağı biz gəlməliyik çünki orada keçid var, görürsünüz. Hələ bura. Hələ bura, hələ buna. O, xilas eləyənlər. Nəhayət. Avangardım deyir, bu xilas eləyən yox. Aha, aha. Deməli, söhbət nədir? Deyir ki, mən ölmüşəm düzdür, amma sağ qalanlar var, ged onları xilas eləyəm. Elə bildi biz xilas eləyənlərik. Hə, bəs görmüsən hər şey, necə başlayıb hər şey? İzah eləyə bilərsən, təsvir eləyə bilərsən. İstəyərdim, amma bacarmıram. Maşınlar sıracı hücum eləmədilər. Onlar hamısı birinci dağılışdılar, sonra eyni anda vurdular. Deyir, o robotlar, laborantlar gəldilər, adamların arxasında durdular. Deyir, ondan bildilər ki, bildik ki... Aha. Deməli, deyir ki, ən təhlükə, ən qorxulusu oydu ki, o vaxtı başa düşdüm ki, nəsə pax var ki, deyir, laborant robotlar, o keçəli robotlar, bığlılar. İşçilərin, ot kabinetlərə girdilər və işçilərin arxasında dayandılar. Və elə bil, çoxsa elə iş yerindəcə öldü, onu deyir. Yəni, iş yerindəcə öldürdülər çoxsunu. Çoxdan ölmüsən, amıq.
Yadımda deyil. Ama hamısından çox yaşamışam. Aha, mənim kabinetimə girə bilməmişlər. İlk saniyələrdə öldürüblər çoxsunu. Mən boğaz qırdılar, ya başı partladırdılar, ya bir butulka partladılar. Qaçırdıq. Afanasyevi tutandan sonra əskərlər yaxındaydı, saxlamaq istədilər. Aha. Deməli orada Afanasyev adlı biri vardı, deyir onu tutanda robotlar. Deyir heç kimə işini subet eləyə bilmədi, çatdıra bilmədi. Elə deyir onca gördüm ki, avtomatik olaraq cumdurum robotun üstünə, sonra ayıldım ki ölmüşəm. Yəni ayıldım deyəndə, yəni yaddaş ayıldı ki ölmüşəm. Təəssüf eləyirəm, biz bunları məhv eləyirik. Мне жаль. Но мы с этими уродами разберёмся. Ay, maşınlar deyil, günahkar insanlar. Ya qəsdən, ya da ki təsadüfən, amma belə bir şey olmamalıydı. Belə bir şey eləmək üçün bir ay bəs eləmir. Yəni, xeyli, yəni bu dediyinə görə belə bir şey eləmək üçün daha əvvəldən planlaşdırmaq lazım imiş. Yaxşı, hər şey bitəndən sonra gələcəklər sizin arxanızda. Değil mi? Heç fərqi yoxdur deyir. Siz yaxşı şey deyin ki, bu çox yayılmasın ora bura. Yaxşı. Çalışaram. Söz vermirəm. Bu nədir? Şəxsi istək, bu nədir? Deməli yazmağa vaxt yoxdur, səs atıram, hə. Витя. Личная просьба. Витя, шахсы кем мурадят. Стей. Хайш. Ер сатышмыр дейр. Нола бряз биза бөйк бир. Небольшой отдел наблюдения за поведением животных в полимерном бульоне. Куда-нибудь в дальнее крыло. Секретность высокая. Впрочем, у вас там почти все под грифом в комплексе. Ага. Павлов будет присылать полимерный ресурс сначала в цистернах, а потом магистраль проложим, как только Минфин одобрит. Demeli burada bir dənə şəxsi kimdir? Vavilov Zolotukhin. Seçinə Zolotukhinə müraciət göndərir Vavilova. Xahiş eləyib ki, bəs bizdə burada yer yoxdur. Olarmı siz heyvanları polimerin içində eksperimentdə bayaq gördünüz ya, inək var idi bu baseynin içində. Həmin o baseyn polimer suyudur, yəni polimer maddəsidir xüsusi. Və belə çıxıb belə başa düşürəm ki, polimerin bir çox növü var. Və deyir ki, sən canım, bizdə yer yoxdur. Orada özünüzə bir yerdə küncdə zadda o şey qoyarsınız, akvariumu inəklə. Və gizlini saxlayarsınız da bunu, yəni. Onsa deyir sizdə hər şey gizlindir. Bu nədir? Vavilov Zolotukhinə təbrik göndərib. Поздравляю с назначением, товарищ Zolotukhin. Aha. Пост заместителя начальника комплекса Вавилов это Vavilovun nə müdir müavininə zədə kimsə təyin ediblər. В наше время основной задачей является обеспечение советского народа продовольственным сырьём. Нəsə ciddi vaxt alır, falan lazımdır. Qabaqda çəkə bilmirəm. Уже в ближайшем будущем первые значимые шаги человека в космос начнутся отсюда. Yaxşı. Как выдающемуся ботанику предстоит руководить. Nice, ok. Bu nədir, əmir? Neylov, Pavlov balinsasına qızı göndərin. Qızı bir sans qızdır, o zəhərlənmişdi bitkilərdən. Odur, bu da təcilidir. Last Chicken-dən Vavilova təcili mesaj. Товарищ Zolotukhin. Голубчик. Мы с вами толком познакомиться еще не успели, но уверяю вас, стоит вам посетить наш театр. А, дәвət eləyir. Ласточкин театрын. Ласточкина запомнится вам навсегда. Режиссер Ласточкин. У меня к вам небольшая просьба. Себе мурадиятым var, xahişim var. Onlar biraz maraqlı çiçək göndərəsiz bizə. Yaşıllıq azdır, biraz eqotik şeylər istəyir. Экзотики, если вы понимаете, о чём я. Прошёл слушок, что у вас там чуть ли не какие-то... Сізде чоқ біле тарпанан биткілер бар. Он данасын гетерардым. С меня, разумеется, причитается. Әлбетте ки, әвәзі олазақ. Стефан Ласточкин. Стефан Ласточкин. Ай, қырылы бұрдан Стефан Ласточкин. Замат бұрда canınla әлләшір. Бұ амық дейір ки, чичәлерден біраз гетерін, чей елейім. Театра қояқ. Ха, салам мөлік. Тәсіп ки.
Ha ben bunu aa. Aa ben burada demeli bunu şey eləyəm belə çəkib başa düşdüm. Mən bunu belə çəkib gizlədə bilərdim. Ki onlar heç şey eləməsinlər, mənə üstümə hücum eləməsinlər. Vso, başa düşdüm. Məni heç görməsinlər ümumiyyətlə yəni. Bu nədir? Soyuq sıx nədir? Тут решается проблема существования организмов в условиях безопасности. Ага, havasız şəraitdə orqanizmlərin yaşayış söhbəti həll olunur burada. Məsələn, problemi. От примитивных одноклеточных растительных форм до сельскохозяйственных. Hər cür şey var. Şimdi balaca mikroblardan təsərrüfat şeylərinə qədər. Aqrar təsərrüfat. Ha, bu amıq burdadır. Bu da belə. Məhv elədim bunu. Orada da nəsə var götürülməli? Yox. İçəridə çoxlu düşmən görürəm. Çoxlu, yə bilə, çoxlu. Bu nədə götür görürəm. Burada nə var? Neuropolimer, biomateriallar. Burada nəsə yoxdur. İnək var zaten burada görürsünüz polimerin içində yaşayır. Robotlar. Belə deyim də orada kam maraqlı balıqlarınız var deyir akvaryumda. Bir. Sonra. Aa, wow. Wow, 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 wow. Oh, qəşəng getdi başdan. Aha, sən elə mənə bir-iki dənə yumruq da qoya bildin, çatdırıb. Belə güclü rəqiblər deyil. Bəs canım az deyə, paketlərim yoxdur. Can paketləri. Gerek şeyden bu yanık xaladelikin içindən götürün bir ikisini. Mən burada nəsə elə bir işarə gördüm orada sabah bu. Həh, götür görün burada nə danışıblar. Maraqlıdır. Mənə elə gəl ki Pavlovdan nəsə pox bir şey göndərirlər. Ayığı başını çıxarmam, baş çıxaramam. Onların polimerlərin fərqli xüsusiyyətləri var. Biz onlar biz bir şey çıxardırıq, onlar da ondan çox aldır, nəsə belə bir şey. Non penis canises nədir la? Aha, sandıq. Orada robot gəzir öz üçün. Burada inəyi yiyirdilər amıqlar, onları öldürdük. Onu yığ görün burada nə var. Canım yoxdur. Konkret can yoxdur. Bu nədir la? Nədir belə? Kto? Ya? Kompüter принял вас за начальника. Ha, sizin müdirinə səhv salıb kompüter. Pertani, aha. Надеюсь, я ничего не перепутал. Burada nəsə tapmaca var, onu həll eləməliyik, belə başa düşdüm. Fikir verin, çoxlu şeylər var bu belə yerlər. Onları fırlamaq lazımdır. Aha. Deməli bundan əvvəlki müdürün səs yazısıdır. Что опять не так? Вы ожидаете лабораторию. Перед открытием технологические количества сохранения. Aha, deməli müdürün səs yazısıdır. Опять 25. Что тут нужно сделать? Это наверное, лазым. Мен де bilmirəm nə ayırmaq lazımdır.
На его экране должен быть отображен текущий статус работ. Ага. Bu ne dedi? Donuz, donuz, inek, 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 bir de kuş, ne? Bel elədik, tutaq ki, ne oldu? Hamısını yaşıl eləmək lazımdır. Yaxşı. Deyəsən, hamısını yaşıl eləmək lazımdır. Hamısını yaşıl eləsəm, ne olacaq? Quşlar. Fikir verin, polimerin içində yaşayırlar rahat. Sonra bu da var. Donuz yaşıldı burada yoksa yok yok. Mesela garibə söhbətlər eləyir bu. Bu deyir ki, nəsə fonda fəlsəfi danışıq söhbətlər gedir, tutmadım temanı tam nə haqda ama. Üzüyorum, düzünü yandırdım. Ne oldu la? Ne oldu la? Я что, всех убил? Это стандартное завершение технологического процесса. Производство органической составляющей пулемета. Пуля! И куда оно все утекло? В Альгоцех. Там происходит дальнейший процесс полимерного синтеза. Дальнейший звездец сейчас там происходит. Пуля! Звездец, что создам, алла! Kokteyl elədi ya hamısını. Blenderdən keçirdim hamısını. Robot da deyir ki, normal prosesdir, yəni belə də olmalıdır. Yəni polimerin, organik polimerin tərkib hissəsidir, nəmnə, nəmnə, belə bir şey dedi. Hulya. Hə, orada robot var. Qapı bağlanır, qapı açılır. Neyse, gözlə, qoy qapını açaq. Qapını açaq. Mənə burası maraqlıdır, hansı tərəfə getməli indi? Oh, save yeri. Вот это громада. Ой, бля, yekəliyə baxdı. Здесь выводится растение для колонизации Луны и планет Солнечной Burada системы. Deyir, Ay və Mars, Veneranı, в общем, ordakı planetləri yaşıllaşdırmaq üçün buranı şey eləyiblər. Onda belə çıxır ki, ora getməliyik. Düzdür, ora getməliyik. Ora gediriksə birinci bura gedək. Burada bir dənə amıq ilişib qalıb. Bana bax. Aha, çəkildim axı. Bu da belə. Qaldı indi buranı skan eləyib dincəlmə otağını tapmaq. Qutu burada sandıq var. Burada da laboratoriya var. Aç görün bunu. Cana ekonomi eləmək lazımdır hələ ki. Az da olsa. Bu nədir? Aç görün hansı qıfıldandır bu. Ən rahat qıfıl budur əslində, vaxtında çatdıra bilsən reaksiyaları. Tələsməsən. Sadəcə olaraq burada nə var ki? Hə, quruq vurduq, qayıtdıq. Başa düşdüm. Başa düşdüm. Prosta yolları açırıq özümüzə. Nəsə səs gedir burada. Valier. Valier heyvanların tutulduğu yerdir, başa düşdüm. Oranın da qapısı açılacaq, onu da təzdən qaydacaq, başa düşdüm. Quru qurmalıyıq. Sadəcə bu tərəfdə, bu yaşıllıq tərəf məni heç ləzzət eləmir, böyük sahədir. Çoxlu amıqlar var burada, qırmızı işarələr var, görsünüz, matka. Nə? Raf 9 Rafik var burada yerdə. Laborant da var yerdə. Baxın, basıb dalaşmalıyam hamısını. Ümid edirəm işıqları yandırır. Ama biraz kənardan gedim. Bak orada laborant var gözdə. Qoydum buna. Sonra burada Rafik var. Rafik var aradasa. Rafiklə hələ dalaşmamışıq. Oh,
О, сейф зон. Одни трупы. Ай, блядь, яран захмей иттер. Разберемся. Ha, bunu həll eləyərik. Bu işıqlandırmanı açır, böyük ehtimal. Burada baxmaq istəyirəm, yerdə nəsə var, bu işıqlandırmanı qoşmaq üçün düymə. Bu kolbadır, bunu doldurub aparmalıyıq. Bu pestisiddir, bir də ora sonra gedəcəyik. Rafiq budur, bu arada. Rafiqlərlə hələ dalaşmamışıq. Rafiqlər hələ temadır, maraqlı temadan. Ver görüm, xaladinlik. Aş görüm. Dayan. Mayor səni yesin, mənə can lazımdır. Özdə candan əlavə bu da lazımdır. Canlardan da bas. Ha, belə bir şey. Hə? Bir də güllə. Gülləni belə elədik, yaxşı. Bu nədir, bilmirəm. Bu deyəsən enerjini doldurur. Bu nə doldurur, bilmirəm. Yoxlayaraq bunu bir dəfə götürüb. Söhmək doldur, gözə görürəm. Bu nədir, dinamo. Bu nədir? Adrenalin kapsulası. Gəlin bunu söysün. Bu bizə lazım deyil. Dinamo enerji verir. Belə deyim də çox enerji istifadə eləmir yaxı biz. Bunu dayan, bu yaxşılaşdırmaqdır. Yaradılışda nə eləmək olar? Mən bunu istəyirəm yoxlayan paştet. 148 lazım deyə. Ona bax, belə pis deyil. Belə pis deyil. Zombilərə də qarşı yaxşıdır. Burası resurs çox bahadır. Bax, nə bilim, buna bax. 148. Mən 148-i hardan alım? Mən güllə alım özümə, mən onu alım. Mən silahı yaxşılaşdırım, nə bilim. Resurs çatır, resurs çatır. Yox. Yaxşı gün hələ ki dəysin, hələ ki qalsın. Hələ ki qalsın, yaxşılaşdıra bilərik əslində. Görək nəyə yaxşılaşdıra bilərik. Bax, elektromaqnit bunu qoşa bilərik. Qoşaq da bunu. Hə, yaxşı, ver. Resursları geri verdi o birisini. Oh, 43 qaytardı mənə. Geri təpməni azaldır. Aha. Burada da buna çatmır. Yaxşı. Kasetnik, məlum məsələ. Maqazin açamıram. Bu öz yerində. Tutacağını artıra bilərəm. Su. Su, PM-ə nə eləyə bilərəm tapancaya? Tapancaya bu yaxşılaşdırmaq olmur. Gücləndirmək. Qəşək söhbətlər var, amma görsünüz deyir ki, a-a, buralarda deyil. Bəlkə xəritədə baxmaq olur. O! Belə xəritəmiz də var. Mən hardayam? Mən hardayam ki bu dəqiqə? Burad, mən özüm hardayam? Başa düşdüm. Xəritədə xeyli şeylər var imiş ki, gözlə görür mən. Bəs hanı xəritə? Açıqlıq açıq. Buradan göstərir, oradan göstərmir. Amıq. Darabaşı birdən gülləsini dolduraq. Buralar, babat işıqlandırmaq lazımdır buranı. Aha, biri, aha, burada çoxaldan hansıdır, bunu qoy bura, çoxaldan, indi qaldı bunların yerini dəyişmək. Vəsio. Işığı qoşan kimi. Aha, prosesin bitməyini gözləməliyik. Bəsə çox sadə deyir. А вот и хозяева. Я чувствовал, что спокойно дождаться не пол. Сука! Да что же с ними не так? Что я должен сделать? Ну, давай, Мальян. Наполняется только при поддержании цехи в тьму. А шага температура он захсели мне лар. Холодного воздуха обеспечивают вентиляторы. Ага. Они не должны отключаться. Он наш сын, мы надо вентилятора. Не позволяйте взлетать и врезаться в обращающиеся лопасти. Так бы сразу и сказал, блин. А, амухла. Вентилятор вырубила. Попробуй теперь запустить его шагом. Deməli, bu bitkilər var. Bu bitkilər var. Mən onları qoymamalıyam ki, onlar ventilatora doldursunlar. Ventilatora girirlər, doldururlar, ona görə söndü şey.
Belə yaxşı baltadır, amma sürəti biraz o deyil. Başa düşdüm. Nailiyyət verdi ala. Bitki içinə girmək istədi adamın, qoymadım, ona görə nailiyyət verdi. Sevirəm də bu oyunu. Mənə lazımdır ki, burada bu... Oha. Burada matka deyilən bir şey var, onları dağıtmaq lazımdır, bax. Gördünüz? O balalayır. Balalayır bu amıqları, baba. Aha, aha, güllə qutardı. Mahnıya bax, mahnıya bax! Elə bil horora düşmüşəm, yə? Oyunun cındırığına bax, yə? Burada nə var? Bu nədir? Bunu niyə götürə bilmirəm? Hə, yaxşı yəqin yer yoxdur. Bunu da götürə bilmirəm, bax görsünüz. Adamı ortadan böldüm ki, midəzə də girməsin. Sonra, deməli o başda qırmızı, bu başda qırmızı. Bütün qırmızıları məhv edeyim, sonra qoşum təzədən ventilatorları. Haradadır o qırmızı? Tanıq. Bu da söndü. O başda qaldı. Bu nədir orada uçur? Hə. Sonra. 1, 2. Ah, Rafiq. Salam ələk. Sən də düşmənsən, yoxsa? Aha, səhv basdım düyməni. Bax, Rafiqlərlə dalaşmamışdıq. Rafiqa bax, toppuş. Aha, aha. Biz güclərdən istifadə eləmirik heç. Buna bax, çoxaldılar üstümüzə gəldilər, nə gözəl. Rafiqa bax! Qusma Rafiq! Rafiq yaxşı olacaq, Rafiq eləmə. Bula, bu Rafiq nə pis şeydir, hə? Bayaqdan döy-döy qutarmır, hə? Hə, bir-birini öldürdülər, deyəsən. Nə pis şeydir, hə, bu? Bayaqdan nə qədər dolaşdım, hala bundan? 2 dəfə güc işlətdim. Hanı qırmızı fırtılıq, ay sabah. Bu qırmızı fırtılıqları vaxtında öldürürüm. Bunlar şey eləməsin, çoxaltmasın. Burada var, görsün, bir dənə əşya var, onu götürəmirəm amma. Can da o. Can da olduran. Onu da olur. Aha, ventilasiyan deyir, yenidən qoş. Qoşmağına qoşmam, orada bir dənə damıq var, onu da öldürəm. Baba, buna bax. Bu da belə. Bir də burada sandıq var. Götür bunu da. Başqa bir şey yoxdur gördüyüm qədər buralarda. Gedə bilərik. Qaçmaq. Qaçmağı görə artırmaq lazımdır biraz. Bir dənə geri görə xaladinik bizə nə deyir? Robot xaladinik. Artırmaq mümkünsə qaçmağı artıraq. Ya da ki lazerdən aldığımız zərbəni azaldıq. Bax buradadır. Gəl 2. 2 amıq. 2 sən öl. Ya da 1-i. 1-i də ver. 1-i. Gə biraz güllə götürək. Tapanca zor söhbətdir. Zor söhbətdir. Uzağa çünki çox qəşə şəkildə vura bilirsən tapancalarına. Yəni belə götür. Tak, gözlə götür bunu. Bunu istəyirəm düzəldəm. Növbəti dəfə bunu düzəldəcəm. Sadəcə olaraq biraz bax görsünüz. Biraz yox, xeyli resurs yığmaq lazımdır. Gəl, onda keçək şeyə, bu tərəfə, polimerlərin, əlcəyin yaxşılaşdırılmasına. Nə eləyə bilərik, bu nədir? Elektriklə vurduğumuz daha çox zərbə yiyəcək, zor söhbətdir. Bu nədir, foton?
Ha, bu lazerdən qorumanı artırır. Bu lazımdır məsəl üçün. Bu nədir? Elemental zərbələrə dözümlüyü artırır. Can doldurma öz-özünə. Bu yaxşı söhbətdir. Avtomatik can doldurması. Sonra da polimer, enerji. Sonra da buradakılardan şok zadı artıraraq. Bu zor söhbətdəsin. Amma bu zor söhbətdir məsəl üçün. Daha çox zərbə alır. Başa düşdüm. Getdik. Vur görüm. Bu dolur ya görsünüz. Bunlar hardan gəlir? Bunlar girir onun içinə, xarab eləyir. Mən də bunları vurmalıyam girməsinlər. O, sakitləş ha. Sakitləş hamıq. Sakitləş. Belə bununla niyə vurmuram ki, güllə qutarmasın. O, va, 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 va. Bunlar hardan dirildi? Meyitlər qalmamışdı axı. Artıran var. Ha, meyit axtarır. Hardan? Sən canı hardan? Aha. Bu da belə. Meyitlər hardan artdı gəldi? Mən başa düşürdüm ben. Bunu beləcənə salaqam sənə. Başqa. Oha, oha. Bu siz mənə də hücum edirsiniz hələ. Aha, əla. Enerji qutardı. Всё, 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 hazırdır. Nəhayət, nəhayət. Qoxvuzu yeyin. Mən sizi gözləməyəcəm də. Götür bunu. Mənə bu lazım idi əsas. Aha, buna arxamca gəldi. Sən xiyarsan ha, sən. Sən icazəsiz sonra girmsən. Hələ buna. Gəl, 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 sən də qoyum, sən də qoyum, gəl. Gülsəm, resurslara görə eləyirəm bunu. Baxmayın da, neuropolimer, biomaterial, gör nə qədər resurs var. Gəl, bir də yığaq bunları biraz. O, hələ burada şey də var imiş, var imiş. Aqrar Oyunlar Klubu. Aha, nəsə qəribə aqrar oyun kəşf edib burada oyunçular, şeylər, işçilər. Şahmat kimi bir şeydir kəşf ediblər. Maraqlıdır. Maraqlıdır, amma heyf ki hamısı qırıldı. Ona görə getdi, dayan. Resurslar çoxdur uşaqlar. Lootlamaq vacibdir. Düzdür, məni söyürsüz həmişə ki, sən oynamırsan, ancaq lootlayırsan. Amma lazımdır da uşaqlar. Yəni resurslar o deməkdir ki, daha əyləncəli gameplay. Aha, aha, niyə dil dəyişir məndə oyunda? Deməli. Başqa, vəsio, burada da bir iki dənə şey götürüm. Getdik. Day çox da şey eləmək də, çox artıq tamah başlayar deyirlər. Görüm nə qədər yığdım resurs. Aç görüm. 10-175. Azaldı ki bu. Niyə? Gedək. Как меня радуют эти ваши сраные колбы. Любите же вы их везде вставлять. А, bu kolbalar deyir məni necə sevindirir. Xoşlayırsınız da hər yerə soxmağı kolbaları. Я уже задолбался на каждом углу колбы искать.
Dər dayıca mazgı oldum ya, hər bucaqda kol baxlar. Baş qəhrəman deyir. Adam mazgı olar da. Bu nədir? Snejok açdım, hə. Snejok nədir? Təzə silah açdım. Zor söhbətdir, amma bax, söhbət odur ki, bahadır. Hamısı bahadır, baha. Mən bu robotlarla dalaşmalıyam almaq üçün. Где есть похотливые слизняки, которых можно призабавно подвесить? Да ты больная. На всю твою электронную башку, ей-богу. Сохранение данных. Настя, сам башен харап. Яның холодильникин әлінә düşmüşü yenə. Burada deməli nə var? Bu tutaq ki məni yuxarı qaldırır. Yuxarıda qaldırmaq məsəl effekti var, yox. Seçin o amıxı. Niye amıq bilmirəm, prosta amıq. Peki yuxarıda nəsə var idi? Yox, yuxarıda nəsə olan oxşamır. Aha, əla. Ay bilə. Mən yoxam. Güclü zərbə bunu rahat uçurdur da bunlar bir dəfə. Gördünüz? İkisini de öldürdüm. İkisini de. Gördünüz mü? Çok qəşəng zərbədir ama gec de olur. Onu dolmağını biraz sürətləndirmək lazım necəsə. O tərəfdə nəsə var. Bura nədir ki belə? Bura haradır? Deyəsən bildim haradır. Ya yox. Bu nə dala? Bilirəm ağlınıza nə gəlir bu dəqiqə. Nəysə. Bura nə verir mənə? Maraqlıdır. Konkret göstərir ki, getməyə yer. Sadəcə olaraq burada yəqin sandıq zad var. Ya nə? Aha. İlişdik qaldıq. Göstərmir, A, orada sandıq var. Nağdı görürəm sandığı. Bəs bu sandığa yazıq ölüb burada. O sandığın yanına necə düşmək olar bəs yaxşı. Yaxşı qaydaq buradan deyəsən giriş yoxdur. Ya burada tam əksinə o bir tərəfdən girmək lazım imiş. Bu nə dala, nə pis görünür ə bu. Burada iki dənə sandıq şey. Oradan ora. Bir də başqa bir istiqamət tapa bilmirəm təəssüf ki. Gəlin gedək. Ay yox! Ay bilə! Ha, pisi attı mən oyun, sağ ol. Yəni, kənara attı oyun. Yo, orasını düşünüblər. Düşünüblər ki, belə bir bug yarana bilər. Eləyə qalaram. Bunu gördə həll ediblər. Buradan belə gəldiyimiz yerə cə qaydaq. Nə oldu? Mənə kompüter orada nəsə göndərdi. Aha, niyə? Buradan çıxa bilmirəm mən. İndi mən buradan çıxa bilməyəcəm. Qarşı tərəfə tullanmalıyam, amma nəsə tullanmır. Bu bir tərəfə tullanmağı yoxlayım. Bu tərəfə, buradan da belə. Yəqin o birisi tərəfdən giriş var, sonra bu tərəfdən kəsə qayıtmaq yolu. Elə də ola bilər. Məsələn, bura çıxışdır əslində. Aha, robotlar. Salam mələk. Aha, öpürəm. Yıxdın ki sən məni kişi kimi, kişi kişini yıxmaz, hə?
Sen dəxilsizdə o söhbət. Oha! Amıq sən sən! Köçəlinə baxa, sən köçəlinə dağıdacam sən, gözləm ona bax. Diqqət bilə. Amıq. Al, təpik də mənə dəydi, sən amıq təpiyin. Ala. Aha. Siz yaman təpik atmağı xoşdursunuz. Doldur canını. Bizdə öz-özünə də can dolmalıdır, avtomatik. Görək necə dolur o. Gözləmə saldı, resurs qaldı deyirəm və orada birində qalıb. Can dolur. Mən yoxlamaq istəyirəm, can dolur ya yox. Can dolmur elə bil. Can dolmur. Can dolmur, xoşuma gəlmədi. Bəs mən axı götürmüşəm o gücü. Aktivləşməyib. Aha, orada qara amıq var. Onu öldür, o bir yevo yazıb üstündə. Kimi öldürüm? Oy bilə. O çox pisdir, onunla dalaşmaq çətindir. Qoy bir dənə sönsün o bir tərəfə, arxadan qoyum ona. Ay bilə. Gördünüz? Gördünüz neçə gülləyə getdi bu amıq? Göy arxadan gəlib öldürəsiydim onu. Gördü məni qapının arasından. Buna da çıx qayıdış yolda, arxadan açılır. Buradan da başqa işinə yoxdur, buradan gəldik. Tutaq ki. As görüm qıfılı. Bu hansı qıfıldandı, lampa. Vsə, bu da belə. Aha. Sən də eşitdin mən eşitdiyimi? Mən də sizin eşitdiyinizi həmişə eşitirəm. Və nə deyərsən? Aaa, içinə pox olmuş. Aha. Nəsə, çərdə deyir, yaxşı şey yoxdur. Nəsə, anormal bir şey var. Bura nədir belə? Ay bilə, nə pis səs çıxdı ha. Deməli deyir ki, qabaqda nəsə xoşa gəlməyən bir səs var. Amma yenə də gəlb kolbanı götürməliyik. Nə, buralar bağlıdır hər yer. Oy bilə, buralar qandı. Qorxuram ki, gedərəm, sonra orada qıfıl falan lazım olar mənə. Bir də təzdən eyni yola qayıtmalı olaram. Amma o da o bir tərəfdəndir, ya. Mən deyə biləm bu tərəfdəndir. O birisi çıxışdı, onda yəqin belə çıxır ki, o birisi tərəf. Buradan biz gəldik, sağ və sol var, görsünüz. Elə bil ki, biri daha uzun yoldu, biri daha qısa yoldu, bir növ. Gəlin onu da belə eləyək də, gəlin belə o tərəfdən dönək. Gedək o içərdən kruq vuraq, o qıfılı açaq. Gördü məni cındır, gördü, gördü hiss elədi, hanı bu elektron götündən hiss elədi. Ha, həyəcan təbliği çala bilmədi o, niyə? Deyəsən, bu robotlar çöldə olanda həyəcan təbliği düzəməli çala bilir. Çünki burada çatdırmalı yer yoxdur. Bilirsiniz də, bu söhbət nə işə yarayır? Bu kamera söhbəti. Deməli, normalda belədir ki, mən kameranın qabağında başqa robotu öldürsəm, ya kamera məni görsə, həyəcan təbliği çalır. Bütün bir var yox robot gəlir üstümüzə, hər yerdən.
Gördünüz. Ha gördünüz. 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 O aktifleşti diye robotlar gelmeye başladı. Aa, siz çok olmadınız bir anlık. Mən gücləri hissetmeye həmişə unuduram. Məsəl üçün bu. Ya bu. Şu bu da belə. Gücləri həmişə yadımdan çıxış işlətmirəm. Halbuki lazımdır. Bura haradır? Pestisid sexi. Bura haradır, ora haradır. Hə, bu həmən gədədir. Eyni yerə qayıtdıq. Eyni yola qayıtdıq. Başa düşdüm. Qayıtmalıyıq onda lap əvvələ. Kruq vurduq deyə bilək. Kruq vurduq təzədən eyni yerə qayıtdıq. Buradan bir dənə gedək aşağı. Buradan belə. Pestisid sexi burdaydı ardasa. Dayan, burada da yox. Lap geri qayıdırıq. Lap geri qayıdıb aşağı tərəfdən gedirik, giririk. 100% oradan sonra qapı açılacaq bizə. Yəni quru qurub qayıdacaq. Babara gözsüz işarə də göstərib ki, bu sex tərəfə getməlisən, oyun da göstərib. Arxada nə var sən canım? Vay. Oy! Bləh, qorxdum ala. Gitsənə amıq. Saç. Sən onu oyada bilərsən hər dəqiqə. 2 saatda. 2 saatdan sonra kritik həddə çatanda pestisid səviyyəsi amıq oynayacaq. Kolba çərdədir. Lazım ki polimer konteyner tapasan və bu poxu partladaq. Və sənə lazım olan şeyi götürərsən. Aha, bu işçi də abi. Yaxşı, qoy sənin kim olsun. Kolba sağ qalacaq. Salamat. Блә. Насос. Борщевик необходимо постоянно опрыскивать. Па 400 скоро закончится. Нужно, чтобы ты нашёл контейнер. Ага. Контейнер тез тапмалысан, тез ол. Яхшы, яхшы, яхшы. Яхшы. Контейнер. Контейнер не оқшыйыр? Я сары бидон. Тез ол, он партатмак лазымды. Найди жёлтый бидон. Сары бидону тап. Yoxsa oyanacaq o deyir. Жёлтый бидон. Ну и где искать? Сары бидоны deyir tap, amma сары бидоны artıq növbəti bölümdə tapacağıq. Bu bölüm yəqin nisbətən biraz qısa olacaq. Сары бидоны növbəti bölümdə götürüb partladacağıq. Niyə partladırıq? Çünki ortada nəsə qəribə bir varlıq var, onu daimi olaraq dərmanlamaq lazımdır ki, o oyanmasın. İndi də deyir ki, heç nə pestisid elə bil bitki pestisid nədir? Deyəsən həşəratları öldürən bitki dərmandır. Neyse, pestisidlə onu deyir daimi olaraq şeyləməlidir, fısqırmalıdır üstünü. Üstünə ki, o varlıq orada oyanmasın. Varlıq dediyimiz hələ ki bilmirik nədir. Ona görə gedib təcili sarı bidonu tapmalıyıq, amma biz burada Nupagadi multikinə oturub baxırıq dincəlmə otağında. Gedib bidonu tapacağıq, partladacağıq, kolbanı götürəcəyik. Dördüncü kolbanı götürsək, artıq bu kompleksin deyəsən çıxa bilərik. Bildiyim qədər, hə? Enerjimi bərpa eləmiş olduq. Mən burada sizlə sağollaşıram. Artıq növbəti bölümdə Atomic Heart macərasına davam edəcəyik.